is 100 gram. Memorial Complex인데 뭐다? 어디 봐야지? 내가 말해. 이때 내가 왔는데 burada ifade edilmiş şəxslərin haqqında məlumat gördük. Burada baxaraq indi. Quba qəzasının müdafiəçiləri qeyd olunub burada. Quba qəzasının əhali tərkibi, əhalisi, hansı etnik qrupların olması bu haqda məlumatlar və fotolar yerləşdirilir. Quba qəzasının xəritəsini görürük burada. Qırmızı ilə qeyd olunan yerlərin hamısı demək olar ki, yandırılan, məhv edilən, əhalisi öldürülən yerlərdir. Bu, Quba rayonunun özüdür. Burada Qusar rayon ərazisində baş verənləri görürük. Burada Şabran rayonunu görürük. Burada Xızı daha Siyazan rayonunu görürük. Burada isə Xaçmaz rayonunu görürük. Burada bu qırmızı ilə göstərilən yerlərin hamısında deməli dağıntılar olub. Bu prezident, mərhum prezident Heydər Əliyevin verdiyi sərəncamın tərcüməsidir. Doğğun bir sənətdir. Azərbaycan haqqında məlumatdır. 1918-ci məlumatıdır. Bu Azərbaycan o zamanki xəritəsidir və burada dağıntı olan yerlər görünür. Mən istərdim ki, bir çox bu yerləri göstərim və bizim də burada Mənim uşağı ilə bizim gəli, yəni gəli, onları bir yerdə görürsünüz orada. Qışlaq sahəsində veriblər. Burada Fövqəladə Hallar Komissiyasının qərarları, onlar haqqındakı məlumatlar və burada Təhqiqat Komissiyasının üzvlərinin fotolarını, məlumatları görürük. Giriş hissədir. Burada baş verən hadisələri, bu Bakı qəzasında baş verənlərdir. Bunları görürük. Şamax qəzasında baş verən hadisələri görürük burada. Onu gördüm. Bura Göyçay qəzasıdır. Göyçay qəzasında baş verən dağıntıları.
Cavad qəzasında baş verən dağıntılar görülür. Video film nümayiş olunur. Bir hissədə Azərbaycan qırğınlarının rəhbərləri və icraçıları olan o insanların, onların fədalərləri, silahları simasını, sifətini görürüm. Bu öyrədim ki, zəhir o tərəfdən, o dünyadan oylanmadı. Bu isə həqiqətin heç zaman qaranlıqda qalmayacağını, zaman keçdikdən sonra yenidən aydınlanacağını, aydınlanacağını göstərir.